Investaz investisiya şirkəti sizi salamlayır. Dünən ABŞ-dan açıqlanan işsizlik müavinəti üzrə ərizələrin sayındakı dəyişiklik göstəricilərinin gözləntilərin altında açıqlanması dollar indeksini 111.20 bənd səviyyəsindək bahalaşmasına səbəb oldu. Zəif iqtisadi göstəricilər fonunda avro və funtda ucuzlaşma davam edir. Yaponiya Mərkəzi Bankının bazara sərt intervensiyası nəticəsində yenada kəskin bahalaşma müşahidə olundu. Verilən açıqlamalarda intervensiyaların təkrarlana biləcəyi ehtimal olunur. Bu intervensiyalar nəticəsində dollar yenə cütlüyündə kəskin volatillik müşahidə oluna bilər. Bugün Bakı vaxtı ilə 16:30-da ABŞ-dan açıqlanacaq biznes aktivlik indeksi göstəriciləri investorların diqqət mərkəzində olacaq. 1684 dollara qədər bahalaşan qızılda ucuzlaşma tendensiyası müşahidə olunur. 1665 dollar səviyyəsinin qırıldığı təqdirdə qiymət 1660 və 1650 dollar səviyyələrinə dək eniş edə bilər. Əlavə məlumatlar əldə etmək üçün investaz.az/xəbər saytinə müraciət edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.